Aziz bilimciler, sonuncu tədbirinizi təbrik edirəm. İnşallah, inşallah ki, birindən sonraki həyat yolunuz bu yolda kimi rahat idi, indi biraz az da çətinləşəsizdir. Və siz də inşallah bu yollarda bilirəm ki, mətin irəli adımlayasınız. Şərt oxumaq da olur, oxusan da, oxumasan da əsas odur ki, cəmiyyətə bir yararlı insan kimi çıxasan. Və siz də bunu bacaracaqsınız, çünki 11 ildir bizim gözümüzün qabağını böyürsünüz, kimin nə olduğunu hamımız bilir. Maşallah bu sinifdə də pis uşaq yoxdur, hamısı maşallah olsun, yaxşı uşaqlardır. Və sonda da bir təbrikim də mənalı bir şey ilə oldu, o bir də sizə təbrikimizi edeyim. Ünüm çatır hər yerə, meyli olub dərslərə. Dəstə nəsə bilməsə, hamıdan qabaq görməsə, bir də gördüm ağlayır, dəniz kimi çağlayır. Topuş bir uşaq idi, gözümdə bir dağ idi, necə almır heç nəyi, vardı deyib gülməyi. Uca pərvərdigarım, olsun mənim həmkarım. Tanıdık biz onu mərd oğlan kimi, dostluğa sadiq mərd oğlan kimi. Mərdliklə yoğrulub onun maliyası, mənim üçün bu oğlan çaxıl qayası. Bu oğlan da biraz dəli doludur, bu gündən getdiyi həyat yoludur. Her zaman yolları koy açıq olsun, elimlə, biliklə koy yaşad olsun. Sakit gəzərdi, bildiyini edərdi, çox sevir qardaşını, dost həmdən sirdaşını. Teslər rahat olarsa, amma dalda qalarsa, nə vay deyə söylənər, özlə gülüb eylənər. Məktəbdən ayrılıb biraz olsa da, sifətdə biraz da qara olsa da, arapaqdır bilin onun ürəyi, Allahın qoy olsun onun köməyi. Yadına salmayın köhnə günləri, kefinə deyməyin dolar gözləri. Qızların içində o bir dənədir, güllərin içində o güldanədir. Arzusu, diləyi keçsin həyata, nisbin addımlarla keçsin həyata. Bu qız da mənim üçün əzizdir, əziz. Hamıdan yaxşıdır, ürəyi təmiz. Sərhədçi qız olmaq onun istəyi. İnşallah çin olar onun diləyi. Yaddaşda qalacaq şirin sözləri. Həmişə nikbindir, gülür gözləri. Zarafatdan qalmır bu qız heç zaman. O mənim qalbimdə şagirddir hər an. O qəşək qızımız çox əhkəyindir. Sonsuz sədasında ürək döyündü. Gülməyinə baxma, kövrə ürəyi. Dözməz o, ağlayar məndən deməyi. Odun cüt bacılar çox mehribandır. Hamının canına onlar yanandır. Bu göz yaşlarına bürünməyin siz. Yasla olmuş kimi görünməyin siz. Yer tutarsan dostum uzun həyatda. Heç vaxtı büdürəmə bu kainatda. İnanın həssizdir mənim ümmana. Sevişli günlərin dönsün ümmana. Bu gündən sonraki həyat çox çətin. Bilirəm ki, səndə olacaq mətin. Həyatda pisliklər olmasın aman. Nihada heç zaman çatmasın yaman. Uşaqlar, küs bugün mənim üçün biraz. Hamıdan doğmadır bizim bu ayaz. Elə bilirəm ki, hələ uşaqdır.
gözümde balaca bir yanaşırdı. Savadı bilgi göz kabağında. Sinif yoldaşları solu sağında. Hemşe işleri rehbere yolsun. Elcan'ın yolları gülçey olsun. Keşfettim onu ben, danışmaz yalan. Terbiyeli, sakit, yadlarda kalan. Hemşe arzumuz olar nicada. İri adımlarla keser hayata. Her şeyin yaxşısı koy onun olsun. İstemem hayatta sarılsın, solsun. Etibarlı oğlum bildik Teymur'u. Çünkü vardır onda kişi gururu. Telebe illeri koy kismet olsun. Her bir hareketin şan şöhret olsun. Fatoşum, senin için darıksan da mı? Hayatta ileri gitmelsin sen. Vatanperver ruhlu en güzel kızım. O güzel kendimin ayı ulduzu. Zernisiz günlerim olsa da çetin. Dözerik bir teper, tapar cüreti. Şuhtak kız diyerken kim düşer ya da? Aytaş'tan başkası gelir mi ya da? Hayatı sınavlı çetin yolunda. Hevesten düşmesin. Cüz taht olunda. Her daim yolların koy hamar olsun. Sevinci haberler koy ahar olsun. Hali de tebessüm olsun yüzünde. Sevinç gözyaşı ala gözünde. Ebru'dur, semadır, vücut batılar. Benim için bu kızlar başlar tatıdır. Üzünüzde olsun sevinç yaşları. Sizden uzak olsun keder yaşları. Her söz renk olan da uşak olurum. Ben de sizler gibi taşıp doluram. İlkine hakkım da halaldı size. Gergin ki hakkınız halaldı bize.